Xoş gördük əziz mühasiblər, əziz sahibkarlar. Bugünkü mövzumuz maliyyə uçotunda istifadə olunan hesabatlardan biri olan mənfəət və zərər hesabatı haqqında olacaq. Bu hesabata bir çox hallarda maliyyə nəticələri haqqında hesabat da deyilir. Biz bilirik ki, maliyyə uçotunda mühasiblərin tərtib etdiyi 4 hesabat forması var. Maliyyə vəziyyəti haqqında hesabat, mənfəət zərər hesabatı, kapitalda dəyişiklik və pul vəsaitlərinin hərəkəti haqqında hesabat var və sonuncu izahlı qeydlər bölməsi vardır. Bu hesabatların belə deyərdim, balans hesabatı da deyilir maliyyə vəziyyəti haqqında hesabata. Mənfəət zərər haqqında hesabata dediyim kimi maliyyə nəticələr haqqında hesabat da deyilir. Hamımız bu hesabatlar haqqında azdan çoxdan eşitmişik. Bugün mən çalışacağım ki, mənfəət zərər haqqında hesabat haqqında izahlar verim və bu hesabatın tərtib etməsini sizə izah etməyə çalışım. Analoji olaraq yenə eyni ilə də T hesablar üzərində bunu göstərməyə çalışacağım. Ümumiyyətlə T hesablar üzərində əməliyyatları göstərmək, hesab qalığını çıxartmaq, həm ikili yazışı öyrənmək baxımından, həm hesab qalığını öyrənmək baxımından çox rahat olduğuna görə mən bu yolu seçib sizə izah etməyə qərar vermişəm. Ümumiyyətlə bildiyimiz kimi hesabatları tərtib edərkən müəyyən bir dövr ərzində hesabatı götürüb tərtib edərkən biz həmin dövrün sonuna hesab qalıqlarında olan rəqəmlərdən istifadə edərək hesabatları tərtib edirik. Bugün mənim istifadə edəcəyim mühasibat hesabları siz görürsünüz. Çox istifadə etmişik bu hesablardan. Ümumiyyətlə burada elə hesablar var ki, bu hesablar birbaşa olaraq maliyyə vəziyyəti haqqında hesabatda istifadə olunan hesabdır. Sadəcə bugün izah etmək üçün bu hesabları versəm də, biz maliyyə vəziyyəti haqqında mənfəət və zərər haqqında hesabatda bu hesablardan aydındır ki, istifadə etməyəcəyik. İnşallah növbəti mövzularımızda maliyyə vəziyyəti haqqında, balans hesabatı haqqında danışarkən bu hesablardan bəlkə biz istifadə etmiş olduq. Bugün dediyim kimi mənfəət və zərər haqqında hesabatdan danışıq və onun tərtibatını izah etməyə çalışacağım. Demək dostlar, biz mal almışıq və aydındır ki, mal alanda bizim fəaliyyətimiz, əsas fəaliyyətimiz malın alışı və satışı ilə bağlı olduğuna görə biz 205 nömrə hesabdan istifadə etmişik. Aydın məsələdir, 10.000 manatlıq mal almışıq. Və 10.000 manatlıq mal alanda və bunun ədəbisi də aydındır ki, biz ədəbili firmadan mal almışıq. Ambarda 10.000 manatlıq malımız olacaq. 1.800 manat 10.000 manatlıq 10.000 manatlıq malın ədəbisi 1.800 manat eləyəcək. Biz bunu 241 nömrə hesabda qeyd etmişik. Eyni ilə də 11.800 ədəbə daxil bizim kreditor borcumuz yaranır. Biz də bunu 531 nömrə hesabda qeyd etmişik. Və alış əməliyyatını etdikdən sonra, ikili yazılışımızı etdikdən sonra növbəti tapşırığımız, növbəti addım olacaq satış əməliyyatı. Və satış əməliyyatı etməmişdən qabaq biz ambardakı 10.000 manatlıq malımızın maya dəyərini, aydındır ki, satışın maya dəyərini hesablayacağıq. Yəni 10.000 manatlıq malımızı biz satışa göndəririk. Burada 10.000 manatlıq mal 701 nömrəli hesabın debitinə qeyd olunacaq. Eyni ilə 205 nömrəli hesabın kreditində qeyd olunacaqdır. Və satış əməliyyatı etməyə çalışanda biz aydındır ki, satdığımız malın üzərinə mənfəət və ƏDV-ni hesablayıb qeyd edəcəyik. Və 10.000 manatlıq mala biz 20% mənfəət hesablamışıq. Bizim satış dövriyyəmiz olacaq 12.000 və biz bunu 601 nömrəli hesabın kreditində qeyd edəcəyik. Daha sonra 601 nömrəli hesabın kreditində qeyd olunduğu halda eyni ilə 12.211 nömrəli müştərilər, yəni debitor borclar hesabının debitində qeyd olunacaq. Və 12.000-in 18% də 521 nömrəli hesabın vergi öhdəliyi, ƏDV üzrə vergi öhdəliyi hesabın kreditində qeyd olunacaq. Eyni ilə də
18 faiz, yani 2160 manat da debitor borcda 600 bin böyle hesabından 2160'ın cəmi, yani 12 minden 2160'ın cəmi debitor borcuda qeyd olunacaqdır ki, yani biz bu rəqəmi müştəridən alacağıq. Həm orada bizim mayamız var, həm mənfəətimiz var, həm də bizim ədəvimiz var. Aydındır ki, ədəvi 500 bin böyle hesabda ona göre qeyd olunur ki, bu büdcəyə qaytarılan ədəvidir və vergi öhdəliyidir. Büdcənin hesablaşmalardır. Biz bu ikili yazılışımızı, uçotumuzu qurduqdan sonra belə deyərdim, növbəti yani alışımızı etdi, satışımızı etdi, satışın maya dəyərini hesabladıq ve belə bir əməliyyat da vermişik. Yani bizim belə deyə, müəssisə təsis olunan zaman bizim nizamlama kapitalımız, müəssisə təsisçiləri tərəfindən yatırılan nizamlama kapitalımız var 30 bin manat dəyərində. Bu bizim aktiv hesab olan 223 nömrəli hesabın debitində qeyd olunur ve bu əməliyyat burada da qalır. Daha sonra yani bizim belə deyək ki, bank hesabımızda 30 min manat vəsaitimiz var təsisçi kapitalından. Və bu rəqəm onun üçündür ki, biz alışımız zamanı yaranan kreditor borclarımızı gələcəkdə ödəyək və fəaliyyətimizi davam etdirək. Və bizim xərclərimiz var. Xərclərimiz demək, icarə üzrə olacaq və daha sonra digər kreditor borclarımız var, əmək haqqı xərclərimiz var və torpaq vergimiz var. Bu haqda danışmaq istəyirəm dostlar. Demək, icarə hamının bildiyi kimi hər bir müəssisənin faydalandığı bir fəaliyyət, belə deyərdim, bir qərar verdiği, istifadə etdiyi bir sahədən biridir. İcarədən hamı istifadə edir. Yəni biz belə deyə ofisimizi icarəyə götürmüşük və icarə haqqımız da icarə müqaviləsinə əsasən 500 manatdır. Bu bizim icarədar qarşısında icarə üzrə kreditor borcumuzdur. Biz bunu 535 nömrəli hesabın kreditində qeyd etdik. Daha sonra bizim digər kreditor borclarımız 538 nömrəli hesabın kreditində qeyd olunur. Və bu hesabda mən dostlar ümumi olaraq cəmi yazmışam. Digər kreditor borclarda deyərdim ki, rabitə xərclərimiz oturur, yerləşir, kommunal xərclərimiz, təsərrüf, belə deyərdim, su, kommunal, işıq, enerji, rabitə xərclərimiz cəm olaraq mən 538 nömrəli digər kreditor borc hesabında qeyd etmişəm. Sonrakı bizim hesablamız, belə deyərdim, xərcimiz, əmək haqqı xərci de eyni ilə biz əmək haqqını da hesablamışıq. 533 nömrəli hesabın kreditində 350 manat. Deməli, bizim 350 manat əmək haqqı öhdəliyimiz var, 500 manat icarə öhdəliyimiz var və kommunal rabitə, telefon, su, işıq xərclərimiz də öhdəliyimiz də 400 manatdır. Və bu 3 hesab, üçü də öhdəlik hesabıdır. Biz bu 3 hesabın üçünü də xərcimizə hesablayırıq. Yəni bu hesabı öhdəliyi hesablayanda öhdəlik bizim gələcəkdə xərcimiz olacaq. Və bu 3 hesabın üçü də bizim üçün inzibati xərclərdir. Yəni ofisdə inzibati binada oturan işçinin əmək haqqısı, deyək ki, bir işçimiz var və icarə, binanın icarə xərci və binadakı bəzi kommunal xərclərimiz. Bunlar hamısı gördüyünüz kimi 500 burada qeyd olunub, 400 qeyd olunub, 350 manat əmək haqqını eyni ilə 721 nömrəli inzibati xərci hesabının debitində qeyd etmişik. Daha sonra dostlar bir xərcimiz də var. Bu bizim inzibati binanın belə deyərdim, zəbt etdiyi bir torpaq sahəsinin torpaq vergisidir. Deyək ki, biz torpaq vergisinin ödəyicisiyik. Yəni bildiyimiz qədəriylə bir çox sahibkarlıq subyektləri, mikrovar, KOP klaster sinifindən məxsus sahibkarlıq subyektləri var ki, onlar torpaq vergisindən 7 il müddətinə azad olan da var, tam azad olan da var. Deyək ki, biz torpaq vergisindən azad deyil, torpaq vergisinin ödəyicisiyik. Və biz torpaq vergisi hesablamışıq, yəni qanun çərçivəsində təyinat üzrə torpaqların təyinat üzrə torpaq vergisini hesablamışıq. 100 manat bizim torpaq vergisi üzrə vergi öhdəliyimiz var.
Eynilə bu da bizim öhdəliyimizdir. Biz bunu gələcəkdə ödəyəcəyik bank hesabımızdan büdcəyə və bu bizim hal-hazırda hesablayaraq xərcimizi atdığımız bir məbləğdir. Yəni bunu da 100 manatı da inzibati xərclərdə əks elətdirmişik. Daha sonra dostlar, bizim başqa bir xərclərimiz yoxdur. Biz inzibati xərclərimizi tam olaraq qeyd elədik. Və dostlar, burada mən maliyyə sanksiyası, yəni belə deyərdim, vergi öhdəliyi, maliyyə sanksiyası üzrə vergi öhdəliyi, yəni büdcənin hesablaşmalar hesabımızda var. Bu bizim də bir hesabladığımız bir öhdəliyimizdir. Bu da bizim xərcimizdir. Hesabatın sonunda bunun haqqında ətraflı danışacağım. Biz bilirik ki, vergi öhdəliyi büdcənin hesablaşmalar hesabında bütün vergilər üzrə büdcəyə olan borclarımız hesablanır. Eyniylə vergi öhdəliyi üzrə vergi öhdəliyi hesabının subhesablarında cərmələrimiz, faizlərimiz, maliyyə sanksiyalarımız qeyd oluna bilər büdcəyə olan. Yəni aydın məsələdir ki, vergilər, faizlər, maliyyə sanksiyalar büdcəyə ödənilir. Hesabatın sonunda bu maliyyə sanksiyası haqqında ətraflı danışacağım. Və dostlar, dediğim kimi alışımızı, satışımızı etmişik. Və biz istəyirik ki, növbəti addım olaraq biz müəssisənin gəlirlərinin xərclərini mənfəət və zərər hesabına bağlayaq. Demək dostlar, burada hesabların hesab qalağını çıxartmışıq. Yəni ticarət malları hesabında hesab qalağı sıfırdır. Kreditor borclarımızın demək olar ki, bir çoxunu hələ ki ödəməmişik. Əvəzləşdirmə əməliyyatımız hələ ki, belə deyərdim, hələ ki əvəzləşdirmə əməliyyatı etməmişik. Bizə lazımdır gəlirlərimizi, xərclərimizi mənfəət zərər hesabatına bağlayaq. Deməli 700 bin lira hesabı sıfırlamaq üçün aydın məsələdir 700 bir satışın maya dəyəridir. Satışın maya dəyəri hesabını sıfırlamaqla biz 1000 manatı kreditə yazırıq. Bu 1000 manat 700 birin kreditində olduğu halda 800 bin lira hesabın debitində yenə 1000 manat öz əksini tapacaq. Yəni orada qeyd edəcəyik. Və növbəti xərcimiz isə 721 lira inzibati xərclərdir. Burada da eyni ilə gördüyümüz 500, 400, 350, 100 bunlar bizim xərclərimizdir. Bunları da əks elətdiririk kreditə yazmaqla. Bu hesabı sıfırlayırıq və bağlayırıq 821 800 bin nömrəli hesaba. Eynilə burada gördüyünüz bu rəqəmlər burada 800 bin nömrəli hesabın debitində əks olunur. 500, 400, 350, 100. Daha sonra bu hesablar xərc hesablarından qurtardıqdan sonra biz qalır bir dənə bizim gəlir hesabımız, yəni satış hesabımız. Burada bizim gəlirimiz 12 mindir. Biz bu hesabın 12 mini ilk öncə kreditinə yazmışdı. Daha sonra bu hesabı sıfırlamaq üçün, hesab qalığını çıxartmaq üçün sıfırdır. Və 12 mini sıfır hesabı qalığını, belə deyərdim, hesabı sıfırlamaq üçün 800 bin nömrə hesabı bağlamaq üçün bu hesabın debitinə 12 min yazmaqla eyniylə bu 12 mini də 800 bin hesabın bir nömrə hesabın kreditinə qeyd edirik. Və dostlar, burada diqqət edək, bu buradakı 800 bin hesabın bir nömrəli hesabın debitində olan 11.350 manat, bir də kreditində olan 12.000. Bu iki rəqəm arasında fərq aydındır ki, 800 bin nömrəli hesab aktiv pasiv hesabdır. Yəni bu hesabın həm debit qalığı ola bilər, həm kredit qalığı ola bilər. Və biz burada çox tərəfdən, yəni kredit tərəfdən debit tərəfi çıxmaqla 12.000-dən 11.350-ni çıxmaqla bu hissəyə kredit tərəfinin 650 manatı qeyd edirik. Bu olur müəssisənin ümumi mənfəəti. Ümumi mənfəəti daha sonra biz ümumi mənfəətdən müəssisənin mənfəət vergisini hesablayırıq. Aydın məsələdir ki, mənfəət vergisi vergi məcəlləsinə əsasən faiz dərəcəsi 20%-dir. 20% 650 manatın 20% edir 130 manat. Biz 521.4 nömrəli hesabda büdcəyə yenə öhdəlik yaradırıq mənfəət vergisi üzrə 131 üzr istəyirəm 5 650 manatın 20% edir 130 manat. 130 manatı biz vergi öhdəliyi yaratdıq. Daha sonra 130 manatı vergi öhdəliyi yaratmaqla bu hesabın kreditində və başqa bir hesabın debitində olmalıdır. Yəni 901 nömrəli hesabdan istifadə edəcək. Yəni 521.4 nömrəli hesabın mənfəət vergisi üzrə vergi öhdəliyi hesabın kreditində mənfəət vergisi üzrə öhdəliyi yaratdıq büdcəyə.
bu hesabın krediti ve 901 nömrə hesabın, yəni bu mənfəət vergisi üzrə xərc hesabıdır. Bu hesabın debitində ikili yazılış pozulmasın deyə belə bir xərc yaratdıq. Mənfəət vergisini xərc hesabladıq. Və burada bizim xərc hesabımız bildiyimiz 700'lər hesablarından biri olmayacaq. Mənfəət vergisi üzrə xərc hesabı 901 nömrəli hesabdır. Burada bu əməliyyatı yekunlaşdırdıq. Daha sonra dostlar, biz bilirik ki, vergi məcəlləsinin 119-cu maddəsinə əsasən bir çox vergilər var ki, onlar gəlirdən çıxılan xərclər deyil. Yəni bilirik ki, mənfəət vergisi digər torpaq əmlak vergisi kimi xərc olduğu halda bu xərc torpaq vergisi, əmlak vergisi gəlirdən çıxılır, lakin mənfəət vergisidir, gəlir vergisidir. Bunlar ümumi mənfəətdən çıxılır. Və dostlar, 901 nömrəli hesabı biz yenə də 801 nömrəli hesaba mənfəət zərər hesabına bağlayırıq. 130 nömrəli hesabın daha da 901 nömrəli hesabın kreditinə 130 yazmaqla bu hesabı sıfırlayırıq və bu hesabın krediti 801 nömrəli hesabın debitinə bu hissəyə qeyd edirik və yekunda belə alınır ki, 650 manat ümumi mənfəətdən mənfəət vergisini çıxmaqla qalır burada 520 manat xalis mənfəət. Yəni yenə deyirəm ki, mənfəət vergisi gəlirdən çıxılan xərc deyil. Xərc olsa da biz məsələn ümumi mənfəətindən mənfəət vergisini çıxırıq. Qayda belədir. Vergi məcəlləsinin 119-cu maddəsi də bunu təsdiq edir. Eynilə nəinki 119-cu maddədə gəlir vergisi, mənfəət vergisindən danışılır. Eynilə bəzi qanunla, məcəllədə göstərilmiş qanunla müəyyən olunmuş maliyyə sanksiyalarıdır, cərimələrdir, faizlərdir. Vergi məcəlləsinin 119-cu maddəsində öz əksini tapır. Yəni maliyyə sanksiyaları da dediyim kimi mən bu vaxtda danışacağım. İndi mən hesabatı izah edeyim. O vaxtda yenə təkrar yekunda qeyd edəcəm. Demək dostlar, biz burada mənfəət zərər haqqında hesabatı tərtib etmişik və xalis mənfəətlərə çıxmışıq. Çünki burada görsənir ki 520 manat 801 nömrəli hesabda xalis mənfəətə çıxmışıq və T hesabların hesab qalığındakı rəqəmlərdən istifadə etməklə biz mənfəət zərər haqqında hesabatı tutaq hər hansı bir ABC MMC-nin mənfəət zərər haqqında hesabatını tərtib etmiş olacağıq. Və dostlar, bizdə burada əsas əməliyyat gəliri var. Yəni müəssisənin əsas fəaliyyəti nədirsə, müəssisənin o fəaliyyətlərində etdiyi gəliri biz burada qeyd edirik. Yəni bu hissədə. Və biz bilirik ki, 600 bin lira hesabda müəssisənin əsas fəaliyyəti üzrə gəliri əks etdirmişdik. 12 bin manat satışdan gəlirimizdir. Yəni bizim müəssisənin fəaliyyəti satış fəaliyyəti idi. Biz əsas fəaliyyət gəliri 12 bin manatı burada qeyd elədik. Daha sonra satışın maya değeri xərci. Aydın məsələdir ki, satışın maya değeri xərcdir. 701 nömrəli hesabın qeyd elədiyimiz 10.000, yəni bura gələk, buradakı 10.000 satışın maya değeridir. 801 nömrəli hesabdan 10.000-i götürdük. Qeyd edirik satışın maya değeri xərcinə. Bax bura. Və burada biz mənfi işarə ilə qeyd eləməliyik. Yəni beynəlxalq mühasibə çotunda eyni ilə milli mühasibə çotunda hesabatlar tərtib edərkən, maliyyə hesabatda tərtib edərkən satışın maya dəyəri satışdan çıxılır deyə mənfi işarəsi beynəlxalq mühasibə çotundan da bildiyimiz kimi mötərizə qaydasında göstərilir. Mötərizə ilə göstərilir. Biz burada onu əks etdirmişik. Daha sonra müəssisənin ümumi mənfəəti belə deyərdim, ümumi mənfəət deyən də var, ümumi gəlir deyən də var, məcmu gəlir də deyən də var. Biz burada ümumi mənfəəti 2000 qeyd etmişik. Yəni 12000 çıxılsın, 10000, 2000. Daha sonra 2000-dən sonra bizim xərclərimiz var. İnzibati xərclərimiz qeyd eləmişik mənfi işarəsi ilə. Yəni inzibati xərclərimiz ümumi mənfəətdən çıxılır. İnzibati xərclərimiz də biz burada qeyd elədik. İnzibati xərclərimiz 721 nömrəli hesabda qeyd olunur. Yəni inzibati xərclər nə deyirdik? İcarə haqqıdır. Kommunal təsərrüfat kommunal enerji rabitə xərcləridir, bir də əmək haqqı xərcləridir. Daha sonra bir də torpaq vergisidir. Bunlar bizim olacaq inzibati xərclərimiz. Burada 721 nömrə hesabda qeyd olunub. Nə qədər eləyir? 1350 manat. Deməli biz burada inzibati xərcləri çıxırıq. 1350-ni mənfi mötərizə işarəsi ilə qeyd edirik. Daha sonra dostlar 2000-dən 1350-ni çıxandan sonra bizim əməliyyat mənfəətimiz olacaq 650 manat.
Buradakı 650 manat. Əməliyyat mənfəətimiz. Bazı 650 manat. 650 manat əməliyyat mənfəətimiz və yaxud da burada qeyd eləmişik. Yenə 650 manat. Eyni ilə bu rəqəm yaxud bu rəqəm. Yəni əməliyyat mənfəətindən sonra hər hansı bir maliyyə xərcimiz, maliyyə gəlirlərimiz olmayıbsa, biz burada qeyd edirik vergidən əvvəl mənfəət və ya zərər. Yəni 650 vergidən əvvəl mənfəətimizdir. Hələ vergi tutulmayıb. Biz dedik ki, yuxarıda 650-nin baxın burada 650-nin 20%-ni hesablayırıq vergi öhdəliyi. Mənfəət vergisi üzrə vergi öhdəliyi hesabladıq. Cari mənfəət vergisi üzrə xərcə. Bu hesabın debitinə. 650-nin 20%-i eləyir 130 manat. 130 manatı da biz ümumi mənfəətdən çıxdıq burada. Azaltdıq yəni. 130 manatı da biz burada çıxırıq deyə yenə bu da bu rəqəmdə mürtəzə işarəsinə qeyd olunur mənfəət vergisi. Daha sonra 650 vergidən əvvəl mənfəətimiz, ümumi mənfəətimiz deyək. Mənfəət vergisini 650-dən çıxdıqdan sonra yerdə qalan məbləğ, yəni 520 manat bizim olur hesabat dövrü üzrə xalis mənfəətimiz. Yəni, tutaq ki, biz ümumiyyətlə mənfəət hesabatını aylıq tərtib edirlər, rüblü, yarım illik və yaxud illik tərtib edirlər. Fərz edək ki, bu bizim maliyyə hesabatımız. Deyək ki, məsəl üçün aylıqdır. Absurd görsənə bilər, bəzən ola bilər ki, rəqəmlər gedişat ola bilər. Sadəcə sırf burada məqsəd izah etməkdir. Götürək ki, aylıqdır, yaxud da illikdir. Ümumi mənfəətimiz, yəni həmin o aylıq ki, götürmüş o hesabat dövrü üzrə xalis mənfəətimiz 520 manatdır. Bu qədər dostlar. Yəni hesabatda, mənfəət zərər hesabatında biz tərtib etdik, kiçik dosya izah etməyə çalışdıq və məsələmiz hesabat dövrü üzrə xalis mənfəətə çıxıb 520 manatla. Və dostlar, bir də bir şey haqqında bayaq qeyd elədim ki, danışacağam. Burada maliyyə sanksiyası var. Tutaq ki, müəssisəyə hesabatın gecikdirilməsi ilə bağlı 40 manat maliyyə sanksiyası təsdiqlənib. Maliyyə sanksiyası bizə vurulubdur. Biz eyni ilə bu vəsait büdcə ödəniləcək deyə büdcəyə vergi öhdəliyi hesablayırıq. 521.2 maliyyə sanksiyası, vergi öhdəliyi maliyyə sanksiyası üzrə 40 manat. Ümumiyyətlə bu, dostlar, hesablanır, normalda öhdəliklər ya xərci hesablanırdı, tutaq ki, mənfəət vergisi, cari mənfəət vergisi üzrə xərci hesablanırdı, digər torpaq vergisi, inzibati xərcləri hesablanırdı, amma maliyyə sanksiyası 119-cu maddəni qeyd elədiyim kimi gəlirdən çıxılan xərc deyil. Bu xərc olsa da bu mənfəət hesabına bağlanmış bir xərcə ya hesabat dövrü üzrə xalis mənfəətdən çıxıla bilər və yaxud da keçmiş illərin bölüşdürülməmiş, keçmiş hesabat dövrlərinin üzrə bölüşdürülməmiş mənfəət hesabına ödənilə bilər. Yəni, bu gün hal-hazırda 341 nömrəli hesabda 520 manat xalis mənfəətimiz varsa, biz 40 manatını ödəməklə maliyyə sanksiyamızı ödəmiş oluruq. Düzdür. 40 manatı biz bankdan ödəyəcəyik, lakin bu 40 manatı hesablayanda biz 341 nömrəli hesaba debitinə bağlamış olacağıq. Yəni belə də deyə bilərik və yaxud da 343 nömrəli hesabının keçmiş illərin bölüşdürülməmiş mənfəət hesabının debitinə bağlaya bilərik. Yəni o hesaba bağlayıb o vəsait hesabını azalda bilərik. Belə dostlar, ümid edirəm ki, bu yeni bir mövzu sizlər üçün maraqlı olacaq. Bu barədə suallarınız, təklifləriniz, hər hansı bir iradlarınız olarsa, YouTube kanalımda şərh bölməsinə yazmağı unutmayasınız. Növbəti inşallah növbəti qarşıdakı mövzularda çalışacağıq ki, yeni mövzular haqqında, maliyyə vəziyyət haqqında hesabatda və yaxud da kapitalı dəyişiklik haqqında hesabatlar haqqında danışaq, yeni maraqlı mövzular sizin xidmətinizə təqdim edək. Bu qədər dostlar. Bu mövzu haqqında bugünlük bu qədər. Növbəti inşallah mövzularda ola bilsin ki, bu hesablardan gələcəkdə yenə maliyyə vəziyyəti haqqında hesabatdan istifadə etdik. Elə bu hesabları davam edərək maliyyə vəziyyəti haqqında hesabatı tərtib etmiş olacaq. Dinlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma yeni qonuşulan iştirakçılara, tələbələrə, müasiblərə, sahibkarlara bildirmək istəyirəm ki, yeni mövzulardan xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olun və videolarımı bəyənməyi unutmayın.
Özünüzden muğayat olun.